Deməli, bu 20-ci testdə deyir ki, düzgün variantı, cavabı müəyyən edin. Burada doğruya doğru olacaqdır, yanlışa yanlış cavabı seçəcəyik. Yəni, burada ümumi konkret cavabı deyim, Y bəndidir. Niyə Y bəndidir? 1-ə deyir ki, doğruları seçəcəyik. Səlib yürüşləri Katolik kilsəsinin, bəli, Roma papası şəxsən çağırış eləmişdi. Bu düz variantdır, yəni buna görə başlamışdı. Və deyir ki, Frank imperiyasının parçalanması ilə Qərbi Avropa feodalları öz aralarında Roma papalarının da iştirak etdiyi mübarizə mərkəzinə. Bəli, Avropada hakimiyyət uğrunda, belə deyək də, krallarla, hərbi başçılarla papalar arasında mübarizə gedirdi. Yəni bu fakt idi. Ancaq Frank imperiyasının parçalanmasından sonra irəli sürməmişlər Tanrı dövləti. Onlar xristian dini yarananda, xristian dini meydana gələndə belə bir ideya irəli sürmüşlər ki, güya ki, dünyada Tanrının dövləti qurulacaq, teokratik dövlət qurulacaq. Yəni belə. Doğrularımız 1, 2-dir, 3 doğru ola bilməz. Yanlışa baxaq. Demək ki, biz deyirik ki, yanlışlarımız isə 4-lə 5-dir. Yəni, onlar deyir ki, burada yazıb ki, Tanrı dövləti qurmağa nail olmuşlar. Xeyr, Tanrı dövləti qura bilməyəcəklər. Yanlış cavabdır. Bizdən yanlışı soruşur. Və hökmranlıq uğrunda papaların məqsədlərini həyata keçirmək üçün güclü ordu yaradaraq onlardan istifadə edir. Xeyr, papaların heç də güclü ordusu yox idi. Papalar sadəcə təbliğat vasitəsilə, keşişlərdən istifadə edir, güclü təbliğat edərək, yəni öz Avropanı belə deyək, o dövr üçün bir növ cənglərini almışlar. Yəni bizim cavabımız olacaqdır. Y bəndi 1, 2, 4, 5, 6 düz deyil. 6 yəni yanlış deyil, 6 doğrudur. Yəni biz yanlış kimi götürməyəcəyik. Papalar arasında dünya hökmranlıq olmaq uğrunda ideokratik və teokratik monarxiyadır, yəni dini hakimiyyət.